Axşamınız xeyir olsun dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Əziz tamaşaçılar, addım-addım verilişinə baxırsınız. Çernyşevski deyirdi ki, elmi ədəbiyyat insanları nadanlıqdan, bədii ədəbiyyat isə kobudluqdan və bayağılıqdan qoruyur. Biz də bu gözəl sözlərin sehrinə düşüb bugün ədəbiyyatdan danışacağıq, ədəbiyyatla bağlı söhbətlər edəcəyik. Mütaliəmiz nə yerdədir bugün? Təbii ki, studiyamızdan çox maraqlı, dəyərli qonaqları ilə birlikdə olmaq edim. Rəşad Məcid, Azərbaycan Yazıçılar Birliyinin Gənclər üzrə katibi. Xoş gəlmişsiniz, Rəşad müəllim. Rövşən Abdullahoğlu, yazıçı. Qədim Qala Nəşriyyatının əməkdaşı. Aygün Hacıyeva, Milli Kitabxananın Elmi Tədqiqat Şöbəsinin müdiri. Və Səfa Mehdi, aktyor, bədii qiraətçi. Hər birinizi xoş gördük və verilişimizə başlamazdan əvvəl gəlin əməkdaşlarımızın hazırladığı bir süjet var. Ona baxaq, sonra söhbətimizi davam etdirək. Kitab oxumaq başqa bir aləmə səyahət etməyə bərabərdir. Bu aləmdə sənə yaxın və yad olan obrazlar da var. Keçmiş, bugünümüz və hətta gələcək də var. Sən hər dəfə bu aləmdən daha bilgili, daha sabatlı qayıdırsan. Obrazlarla birgə həyəcan keçirib müxtəlif duyğulara qapılırsan. Sovetlər dönəmində mütaliəyə olan maraq yüksək səviyyədə idi. Küçədə, evdə, nəqliyyat vasitələrində hamı kitab oxuyurdu. Bəs bugünkü cəmiyyətimizin mütaliə səviyyəsi nə yerdədir? Hansı mövzular bizim maraq dairəmizdədir? Ədəbiyyatla münasibətim çox yaxşıdır, lakin dərslərlə çox tutmur, ona görə bacardıqca tətillərdə falan. Axırın səfər dedektiv əsər oxumuşam, Agatha Christie Mavi Qatarın Sirri. Ondan əvvəl Sərpələn Gülçuran oxumuşam. Sonra Dəfnələr Adasının romansını oxumuşam, Amfibiya Adam oxumuşam. Bu qədər. Mən tələbələrimə deyirəm ki, indi bir saat vaxtı ki, siz o kitablardan istifadə edəsiniz, xəzinəni yığasınız beyninizə, sonra da xəzinədən yavaş-yavaş istifadə edəsiniz. Kitaba münasibətim çox yüksəkdir. Mütaliələr edirəm, mən çox poeziyanı xoşlayıram, deyirəm, oxuyuram. Nəsr əsərlərini də oxuyuram, hikmətli sözlər toplayıram. 40 illik müəllimlik fəaliyyətimdə bütün tələbələrimi vadar eləyirdim ki, kitab sizin dostunuz olsun. Biz oxuduğumuz dövrdə kitab bizim dostumuz idi. Gənclərə məsləhətim odur ki, oxumaqla beyinləri saflaşır, dünya aləminə çıxa bilirlər. Ancaq məşğuliyyətləri bu dəqiqə əllərindəki telefonlardır. O telefonlar da onların beyin hüceyrələrini körüyür. Texniki vasitələrə düzdür, yiyələnmək lazımdır, amma o qədər də yox. Bugün texnika əsrində yaşasaq da, bir çox önəmli məsələlərdə çıxış yolu maarif, elm və mütaliədən keçir. Unutmayaq ki, mütaliə cəmiyyətin mədəni səviyyəsinin göstəricisidir. Süjetimizi izlədik. Əgər süjetimizə münasibətiniz varsa, buyurun. Yoxdursa, mən suallarımı ünvanlayım. Orada mən bir dənə Sovet illərində yüksəkdir ki, kitaba münasibət. Həm bu belə çıxır ki, Sovet dövrünü tərifləmək kimi çıxır. Ümumiyyətlə, bəzilərində təsəvvür var ki, o vaxtlar, Sovet vaxtı daha çox kitab oxuyurdular. Amma onun bir obyektiv səbəbi var idi ki, onda qapalı cəmiyyət idi. Ümumiyyətlə, indiki kimi qəzetlər yox idi, internet yox idi, televiziya yox idi. Ona görə də kitab oxumağa həm də məcbur və məhkum idi. İndi daha fərqli bir şəraitdir. Ona görə yəni kitab oxumağı təkcə məsələn Sovet İttifaqı ilə, SSR ilə bağlamaq düzgün deyil. Yəni dövr, zaman elə idi. Rəşad müəllim, elə bununla bağlı bir sualım olacaq sizə. Sizin müsahibələrinizdən birində belə bir ifadə eşitmişəm, kitab qoxusu. Siz bunu kitabı, qəzeti, qəzet oxusunu internet versiyası ilə müqayisədə işlətmişsiniz. Amma siz neçə illərdir ki, hər bir kəsi ədəbiyyata sövq edən, oxumağa sövq edən, hətta ədəbiyyata laqeyd münasibət olan dövrlərdə də çox cəsarətlə ədəbiyyatı təbliğ edən 525-ci qəzetin baş redaktorusunuz. Necə düşünürsünüz, kitab qoxusundan imtina, yəni internet versiyasına üstünlük bu proseslərə necə təsir edəcək?
Amma o da əvvəllər mən çox bədbin baxırdım. O kitab məsələn qoxusu, kitabı vərəkləmək, kitabın kağızının qoxusunu hiss etmək. Yeni nəsillər bu qoxunu bilmir axı. O onu məndən yaşlı nəsillər daha çox o insanlar ki, onların həm həyatının bir böyük bir hissəsidir, gəncliyidir, həm nostalgiyidir bir xeyli dərəcədə. Ona görə kitaba bizim kağız variantına kitabın münasibətimiz o cürdür. Bu biraz da bizim indi gənc nəsildən tələb eləməyimiz doğru çıxmır. İndi orada da yaşlı xanım dedi ki, hamısının əlində telefon. Bu telefonda indi bütün dünya yerləşir. Məsələn, mən təəccüb edirəm, baxıram ki, birdən hansısa bir yazıçını, bizim klasik ədəbiyyatın nümayəndələrinin təvəllüdünü, yaşadığı əsri də tez telefona baxıb deyirlər. Onlar bizim o vaxt yaddaşımızdaydı, biz onları öyrənirdik. Amma burada hamısı süni şəkildə o telefona arxain olub, ona görə də o bilgi az olur. Və yeni nəslin, indi bilmirəm gələcəkdə necə olacaq, hər halda yeni nəsil o az oxuyur ya çox oxuyur, telefondan oxuyur. Onlarda birazdan ümumiyyətlə kağız qoxusu olmayacaq. Məsələn, mən xəyalıma gətirə bilmirdim ki, doğrudan da kitablar kağız variantları sıradan çıxar, qəzetlərin kağız variantları sıradan çıxar. Amma bu texnologiya o qədər sürətlə inkişaf edir ki, ona görə də biz hər dəqiqə hazır olmalıyıq yeniliklərə də, dəyişməyə də. Amma məhz bədii əsərin, ədəbiyyatın verdiyi bilgi, insan həyatına təsiri, indi o başqa mövzudur, yəqin o barədə danışacaq. Rəşad müəllim, bəs hansı daha inandırıcı gəlir insana, yəni psixoloji olaraq məsələn? Kitabın özündən yoxsa internet vasitəsilə? Onu dediyim kimi bizim nəsillər, daha yaşlı nəsillər hesab eləyir və oxuduqlarına görə. Yəni siz görə, məsələn hər iki dövrü, məsələn bir həm biraz Sovet dövründən, biraz da yəni müasir dövrün insanısınız. Yəni sizin üçün böyük məsələn həcmli şəxsən əsəri üçün. Mən deyim də, böyük həcmli əsəri məni notebookdan, telefondan, planşetdən oxumaq mənim üçün ağır olur. İnformasiyanı xırda tutaq ki, məqalələri oxumaq rahat olur. Amma keçmiş ənənələrə sadiq qalaraq, məsələn, qalın kitabları, romanları mən kağız kitabdan oxuyuram və o mənə zövq verir. Mən hesab edirəm ki, orada daha çox onu qavramaq, düşünmək, yəni hiss etmək daha çoxdur. Yəni bütün bizim həyatımız o süni intellektə doğru getdiyinə görə, bir xeyli süniləşdiyinə görə, bu bugünkü cavanlar da əlbəttə ki, onu hiss eləmirlər. Necə yeməklərdə də fast food yeməklər, süni yeməklər, süni meyvələr, hər şey artır. Bu da elə onunla müqayisə oluna bilər. Ədəbiyyatın da o cür süniləşir bir xeyli dərəcədə. Məsələn, əlavə edeyim, Rəşid müəllim düz vurğuladı ki, əslində burada bir psixoloji bir məqamdır. Kim ki, əvvəl kitablardan oxuyub, canlı kitabdan, o artıq öyrəşib kitabın qoxusunu hiss eləməyə və kitabı həqiqətən canlı kitabından oxuyanda ondan zövq alır və elə bilir ki, o məlumatları daha yaxşı qavrayır. Ancaq indiki nəsilə biz onu məcbur eləyə bilmərik ki, məsələn, bu krediterlərdən əl götürsünlər və yaxud da planşetlərdən istifadə eləməsinlər və canlı kitablardan bunlar məlumatları əldə eləsinlər. Yəni, məsələn, Amerikanın özündə son ilin statistik məlumatlarına görə elektron kitab üzərindən oxu artıq canlı kitabdan oxunu üstələyib. Hətta keçən illərdə yarıba yarı idi, bu illərdə artıq yəni üstələdi. Ona görə müasir dövrdən hardasa ayaqlaşmaq lazımdır. Əsas odur ki, oxusunlar, əsas odur o məlumatı əldə eləsinlər. Şeir, amma indi əsas ədəbiyyat nə yazılır və nə oxumaq məsələsindən. Rövşən müəllim, siz indiki zamanın populyar yazıçılarındansınız. Əlbəttə ki, yəqin ki, bu populyarlıq sizin əsərlərinizə maraqlı olmağından irəli gəlir. Bəs sizin özünüzdə necə? Oxucularınız sizi kağız variantından, yəni kitabdan oxuyur, yoxsa internet versiyası? Bizim kitabların elektron variantı olmadığına görə bütün oxucular onu kağız formasında, yəni versiyasında oxuyurlar. Bəlkə belə daha, yəni bu da bir təbliğat vasitəsi olar, bəlkə yəni kitabdan kitab qoxusunu itirməmək üçün, yəni imtina eləməmək üçün bəlkə belə variant daha yaxşıdır. Məncə, ümumiyyətlə, hər dövrün öz qoxusu var. Əgər bir dövr kitab qoxusuydusa, üzr istəyirəm, mən sözünüzü kəsmədim. Buyur, buyur.
bu indiki dövrdə telefon qoxusu dövrüdür. Telefon qoxusu ilə də yaxşı deyil də. O kağızın qoxusunda təbiətin qoxusu var, ağaçların qoxusu var da belə deyərlər. Həm də Rəşad müəllim. Telefonda elə bir qoxu hiss eləmirəm. Qəribə bir aurası var kitabın. Ağacları kəsib indi burada dəftər düzəldirlər. Sonra dəftərin üzərinə kitabları ağacları qırmaq lazım olmaz yazırlar. Yəni burası da var. Siqaret kimi. Yəni siqaret içəndə olmaz. Adamlar ağacları kəsib dəftər düzəltdilər, dəftərin də üzərinə yazdılar ki, ağacları kəsmək olmasın. Tamam, necə oldu bəs? Gəlin elə ən yaxşısı telefondur. Onsuz da bizdən aslı deyil, indi dövr gedir. İndi ona da uyğun elə yeni belə kitab kimi planşetlər buraxırlar. Elə vərəkləmək filan səhifələr elə olur ki, oxşuyur. Yəni o hissiyatı süni də olsa yarada bilirlər. Məsələn, mən indi kitabların əhatəsindəyəm. Masanın üzərində maraqlı yeni kitablar var. Müasir yazıçılarımızın kitabları var. Rövşən mənim, sizin də kitabınız var burada. Yəni, özümü çox qəribə, yəni, xoşdur mənə çox ki, yəni kitabların əhatəsində. Elə mən böyüdüyüm evdə də bizdə yəni atamın çox böyük kitabxanası var. Əvvəllər də olub. Yəni onların aurasını biz həmişə hiss eləmişik. Hər dəfə də bir hamımızın ümidi içərimizdə bir ümid olub ki, bu kitabların hamısını oxuyub qutaracağam, amma təəssüf ki, hamısını oxuyub bitirmək olmur. Şöhrət müəllim, mütaliə mədəniyyətinin səviyyəsi yüksək olması nəşriyyatın iş prinsipinə daha çox təsir edən amillərdəndir. Və mütaliənin kəmiyyətinin səviyyəsini siz daha çox bilirsiniz. Sizin gözünüzün önündədir. Bax, bu səviyyənin, yəni mütaliə şkalasının qalxıb inməsi sizin iş prosesinizə necə təsir edir? Mən ilk öncə təşəkkür edirəm. Çox mühüm bir mövzu ətrafında cəmləşmişik. Təbii ki, mütaliə mədəniyyətinin, ümumiyyətlə mütaliənin formalaşması bu indiki dövrdə biz biraz əvvəlki illərə müqayisə eləsək, indi böyük bir yəni sıraış var və böyük bir artım var. Bu da hesab edirəm. Hansı illərə? Misal üçün, biz son belə deyək də bir 10 illiyə nəzər salsaq, biz 10 illiyə nəzər salsaq, biz görərik ki, doğrudan da bir xeyli sıraış var və xeyli artım var. Ancaq biz ümumi potensialımızı götürsək, ölkə olaraq, cəmiyyət olaraq potensialımızı götürsək, bu qənaət bəxş deyil. Qaldığın kəmiyyət məsələsinə, təbii ki, bizim oxu burada nəşriyyatın düşünürəm ki, ilk öncə nəyi təqdim edir? Bizə ki, biz yemək yiyəndə nəyə çox diqqət elədiyimiz yəni, üçün... Yəni, tələb ən çox nəyədir? Tələb bu mühümdür. Yəni, tələb olmalıdır. Tələb olmasa, təbii ki, nəşriyyat ayaqda qalmaz. Nəşriyyat da... Bunun bizim ən yaxşı görənlərdən, yəni görən sahə elə nəşriyyatda. Bəli, nəşriyyatda, təbii ki, nəşriyyatda belə deyək, indi özünü idarə ilə məşğuldur. Onun üçün təbii ki, başqa müəlliflər də biz çap eləyirik. Ancaq daha çox hazırda cəmiyyət nə tələb edir və daha çox nəyə tələbat var və biz ona üstünlük veririk. Burada da oxunun belə deyək də bu kateqoriyası daha çox gənclər, universitet tələbələri, bunlar daha çox yəni mütaliəyə maraq göstərirlər və bizim son zamanlarda təbii ki biz Rövşən Abdulloğlu ilə birgə yəni müəllimin kitablarını biz çap eləyirik. Bununla bağlı bizim universitetlərdə çox böyük demək olar ki, əksər universitetlərdə görüşlərimiz olub, tələbələrin təşkil elədiyi görüşlər olub və bu da çox sevindirici haldır ki, artıq gənclər, tələbələr arasında belə bir mədəniyyət formalaşıb və daha da inkişaf etməyə doğru gedir. Burada mən bir iki əlavə edeyim. Əvvəla indi bu son 10-15 ildə kitaba marağının artması bu həqiqətdir. Çünki 90-cı illərin axırı, 2000-ci illərin əvvəllərində nəşriyyatlarımız demək olar ki, dayanmışdı. Bədii ədəbiyyat kitablar çap olunmurdu. Ondan sonra bir proses başladı. Bunu həm özəl strukturlar, daha sonra dövlət strukturları elədi. Mənim yadımdadır ki, biz Milli Kitab Mükafatı ilə bağlı deməli bölgələrə gedirdik, kitabın təbliğatı ilə bağlı çoxlu işlər aparırdıq. Eyni zamanda dövlət qurumları başladılar Mədəniyyət Nazirliyi kitab sərgiləri keçirməyə, kitabı hər fürsətdə təbliğ eləməyə, müxtəlif bədii mükafatlar təsis eləməyə. Hətta bu kitab mağazalarından biz şikayət edirdik ki, Bakıda kitab mağazaları demək olar ki, qalmayıb. Mədəniyyət Nazirliyi müəyyən kitabxanaların küncündə kitab satışı təşkil eləmək barədə hətta düşünürdü. Və nəhayət
buna indi gəldi, çıxdı ki, indi nəşriyyatlar da artır, rəqabət yaranır. Eyni zamanda ya Bakıda bəlkə də bu regionun ən gözəl və qlamur kitab mağazalarından biri olan Bakı Kitab Mərkəzi açıldı. Tias Press nəşriyyat evinin Libraev kitab mağazaları açıldı. Əli Vəninonun kitab mağazaları artıq xeyli vaxtı fəaliyyət göstərir. Rəqabət mühiti yarandı və onlar da hər fürsətdə kitabı təbliğ elədilər. Xaricdə necədir? Nəşriyyatlar hansısa bir müəllifi burada olduğu kimi sizin qədim nəşriyyatı. Hə, müəllifi təbliğ eləyir, onun kitabını reklam eləyir. Bizdə bax bu yox idi. İndi bu proses indi başlayıbdı, inkişaf eləyibdi. Amma bu da şübhəsiz indi bir elə dövrə düşür ki, indi dediyimiz kimi kağız qəzetin sıradan kağız variantının kitabların sıradan çıxması dövrünə gəlib təsadüf edir. Dediyiniz o yazıçılar məsələn kimlərdir ki, onlara sərmayə məsələn qoya bilər? Şöyrət müəllim, siz də cavab verə bilərsiniz. Yəni hansı yazıçılar? Mən indi bax burada bu nəşriyyatın, Rövşənin nə yazdığını bilmirəm. İndicə soruşdum, 26 kitabı çıxıb, amma mən onu sosial şəbəkədə falan da belə eşitmişəm maraq doğurduqları. Amma o nə kitablardır, nə yazır? Yəqin ki çox güman ki, əgər belə dedektiv ədəbiyyatdır, yaxud əyləncə ədəbiyyatıdır. Məsələn mən onları ciddi ədəbiyyat saymıram. Onun tutaq ki ən böyük nümayəndələrindən biri hörmətli Çingiz Abdullayev yazıla bilincə tibidir. Onu da bir əsərini oxuyub demişəm ki, çiniz mən bunu yazmanın nə mənası var? Oxuyursan, vaxt aparır. Sənin vaxtın getdikcə maraqsız. Oxuyandan sonra heç nə yadında qalmır. Bir obraz yadında qalmır, bir dərin məna qatı yoxdur. Sadəcə olaraq vaxtı keçirmək üçündür. Bu tipli Azərbaycanda da oxucular var, ədəbiyyat var. Sovet dövründə laf çox olub. Məsələn, Əlibala Hacızadənin əsərləri, sonra İtkin Gəlin o vaxt romanı var idi, Türkiyə Sorxan Kəmal. Kətlərdə bütün qadınlar oxuyurdular. İndi o oxucu kütləsini məsələn, o televiziyadakı verilişlər alıbdır. Nə bilim, Xoşqədəmin verilişləri, Zarun verilişləri, yalandan dram düzəldirlər, filan edirlər belə. O kitab oxuyanlar başlayır o verilişlərə baxmağa. Ona görə də bu yaxşı haldır birincisi ki, hər nəşriyyatın öz müəllifi var, onu təbliğ eləyir, onun arxasında durur. İndi, amma indi nə səviyyədədir o, bilmirəm mən. Görüşəm, siz daha çox psixoloji, yəni mövzulara müraciət edirsiniz. Deməli, adətən belə cəmiyyətdə düşüncə var ki, əgər hansı veriliş baxılırsa, 100% orada bir bayağı nəsə bir şey var ki, cəmaat ona baxır. Cəlb eləyir. Hə, cəlb eləyir. Və yaxud da hansı bir kitab satılırsa, 100% orada nəsə bir bayağı və qeyri-ciddi bir mövzulara toxunulub, ona görə satılıb. Bu, haradasa insanları da qınamaq olmur. Çünki neçə illərdir cəmiyyətdə bizdə belə bir stereotip formalaşıb. Ancaq əslində əslində bizim kitablar, yəni kim ki kitablarımızı oxuyub, məsələn biz hansı mövzularda yazırıq? Mən özüm fəlsəfə sahəsində, psixologiya sahəsində təhsil olan bir adamam. Məsələn bizim kitablarımız biz yazırıq fəlsəfədən. Məsələn ontologiyadan mən yazıram. Epistemologiyadan mərifətşünaslıqdır. O mövzuda kitablarımız çıxdı. Publisistik ədəbiyyata müraciət edirəm. Əsərlərimin bir çox hissəsi fərdi inkişaf mövzularına toxunur. Psixoloji kitablar işləyirəm. Məsələn, çətin olsa da həyat davam edir. Bu, ən çox satılmış bizim kitablardandır. Kitab fərdi inkişaf mövzularına yəni həsr olunub və bunu fərdi inkişaf mövzularını akademik bir səviyyədə biz orada yəni belə deyək də təqdim eləyirik. Bütün kitablarımız insan düşüncəsi, həyata baxış, insanın şəxsiyyətində gedən proseslər, cəmiyyətin degradasiyası, cəmiyyətin inkişafı. Yəni, hamısı insanlara faydalı olan bir mövzulardır. Sizcə son dövrlərdə elə bu sahəyə meyil artdığına görə bəlkə bu daha çox? Mən nə cür düşünürəm? Yəni, əslində insanlar özləri də bayağı mövzularından beziblər. Yəni, detektiv yaza bilərsən. Bizim son romanlarımızdan biri Abadon intellektual psixoloji detektivdir. Detektiv orada üçdə birini ehtiva eləyir. Əsasən intellektual və psixoloji mövzular orada qabardılıb və detektiv yazırsan bir var məişət detektivi, bir var ki detektivdə sən canlandırırsan ki, ümumiyyətlə bu qətl hadisəsi nəyə görə baş verdi? Bunun arxasında duran psixoloji səbəblər nədir? Sosioloji faktorlar nədir? Orada yəni sadəcə bir insan qətlə yetirildi, onu axtarırlar. Əsər başdan ayağa o mövzuda yəni danışmır. Məsələn Abadon əsərində biz şəxsiyyətin parçalanmasından danışırıq. Deməli, tək bədii ədəbiyyat deyil də, səndə romanlar deyil. Mənə bildim 26 roman yazmışsan, təxminə aydın oldu. Mən sonra bədii ədəbiyyatda bu şəhərdə kimsə yoxdur.
2016 və 17-ci ilin yerli və xarici yazarları arasında ən çox ilin satılan əsəri oldu. Bu da sırf bədii bir əsər deyil. Burada psixoloji notları yüksək olan bir əsərdir. Reislər üzərinə uzanmış adam, bu da orada Srebrenitsa qətliamını bəhs eləyən və onun acı talelərini və müharibə insan şəxsiyyətində və insanların həyatında hansı təsirlər qoyur. Bu mövzulardan bəhs eləyən psixoloji bir bədii əsərdir. Yəni, biz sırf bədii əsər və yaxud da bir detektiv bir əsəri yazmırıq. Daha çox da mən düşünürəm ki, nəyə görə belə oldu? İnsanlar istəyir, artıq elə bil ki, belə deyim də, bu bayağı mövzular bunları təngə gətirib və insan özünü tanımaq istəyir. Fərdi mövzular, fərdi inkişaf mövzuları bunları düşündürür. Cəmiyyətdə gedən proseslərə pərdə arxasından baxmaq istəyir. Yəni, bu axtarış hər bir insanın daxilində var və belə bir əsərləri təqdim eləyəndə insan orada özünü görür. Bax, bizə nə qədər məktublar gəlir, hamısında buna toxunurlar ki, bir neçə mövzunu mütləq olaraq orada qeyd eləyirlər. Əsər bunların həyatında və özlərini tanımalarında böyük rola malik oldu. Yəni, deməli, insan istəyir öz daxili aləminə bir dalsın, orada gedən mövzuları bir araşdırır. Çünki biz canlı bir varlığı... Bəlkə də özünə aydın olmayan, aydınlaşması çətin olan o məqamları araşdırmaq istəyir sizin kitablarınız vasitəsilə. Bir var, əyləncə xatirinə hansısa bir ədəbiyyat yazılır və oxuyan da mütaliəçi də onu sadəcə olaraq oxuyun, vaxtım keçsin, biraz, belə deyim də, məişət problemlərindən uzaqlaşım. Bunun öz yazıçıları var, bunun öz ədəbiyyatı var. Bir də varsa var, yazırsan ciddi ədəbiyyat, cəmiyyətdə olan sosial problemləri qabardırsan, psixoloji mövzulara toxunursan, mənə görə bu cür ədəbiyyat insanların həm fərdi, həm ictimai həyatı üçün daha önəmlidir və buna yönəlmək lazımdır. Dünyada bu dəqiqə məşhur bir tendensiya var. Artıq bədii ədəbiyyatda da hansısa bir mesajlar, cəmiyyətə xitab eləyən o mühüm məqamlara çalışırlar, toxunsunlar və fikirləşirlər ki, yəni sırf bayağı ədəbiyyatla və əyləncə xarakterli bir ədəbiyyatla cəmiyyətə hansısa bir faydası olmayacaq. O mühüm mövzular da gərək əsərdə öz əksini tapsın. Aygün xanım, demək, müasir oxucunun kəmiyyət göstəricisi kitabxana ilə münasibətində müəyyənləşir. Necə düşünürsünüz, insanların kitabxanaya münasibəti, yəni gəlib gedirlərmi və müqayisə eləsək əgər 20-30 il bundan qabaq və indi vəziyyət necədir? Bilirsiniz necədir? Kitabxanalar kütləvi mütaliənin təşkilatçısıdır. Hamımız bunu bilirik. Və oxucuları kitabxanaya cəlb etmək, onları aktiv mütaliəyə cəlb etmək, onların məqsədə uyğun, müvəffəqiyyətli mütaliəsini təşkil etmək üçün kitabxanalar özlərinə müvafiq proqram tərtib eləyirlər. Mən 20-30 il əvvəli deyə bilmərəm, çünki elə mənim o qədər yaşım var. Amma sualı verəndə biraz yəni, özümə də qəribə gəldi. Bəli. Amma yəni, eşitdiyimə görə əvvəllər daha çox olub kitabxananın oxucularının sayı, amma deməzdim indi oxucularımızın sayı azdır. Məncə fərqi yoxdur, harada mütaliə edirlər. Əsas odur ki, oxuyurlar. Təbii ki, internet əsrində yaşayırıq və kitab öz yerini nisbətən elektron nəşrlərə verib. Əsas odur ki, mütaliə olunur. Belə deyək, ənənəvi mütaliə mədəniyyəti öz yerini elektron, daha innovativ mütaliə mədəniyyətinə verir və biz kitabxançılar və kitabxanalar da mütaliə mədəniyyətinin təşkil olması üçün əlimizdən gələni edirik. Yəni, əsasən çalışırıq ki, oxucuların tələbatını, onların mənəvi ehtiyaclarını nəzərə alaraq, onları yaxından tanıyaraq öz fondumuzu komplektləşdirək. Yəni, o ədəbiyyatları alaq fondumuz üçün. Həmçinin, bayaq dediniz, kəmiyyət və keyfiyyət tərəfdən onları mütaliə səviyyəsini araşdıraq, onu yaxşılaşdırmağa çalışaq. Təbliğat üsullarına istifadə edirik. Bu təbliğat üsulları Rəşad müəllim dedi və o özü iştirak edir bizim tədbirlərdə. Kitab müzakirələrdir, yazıçılarla görüşlərdir, ədəb-bədii gecələrdir, oxucu konfranslardır biz təşkil edirik. Bundan əlavə, məsələn, daha innovativ metodlara gəlsək, book trailerlər var, book crossinglər var, məsələn, oxuya yönəlik flash moblar var, ayrı-ayrı sosial şəbəkələrdə, bloklarda biz kitab müzakirələri təşkil edirik. Yəni, təbliğat üsulları müxtəlifdir. Eyni zamanda kitabxanacı çalışır oxucu ilə daha yaxından, yəni onunla fərdi ünsiyyətdə olur, onun fərdi keyfiyyətlərini, tələbatlarını, sorğularını, yəni onu öyrənməyə çalışır ki, onu düzgün istiqamətləndirə bilsin informasiya axınında və bu cür oxucunu öyrənmə. Mənə elə gəlir ki, kitabxanalar tək mütaliənin belə deyək, mütaliə tələbatını ödəyən müəssisələr deyil, həmçinin mütaliə tələbatı yaradan müəssisələrdir. Və biz də əlimizdən gələni edirik.
Mənim əlavələrim var. Aygün dediklərinə mən fikirləşdim onu deyəcək, deməyəcək. Əvvəla Milli Kitabxana qaynayır. Milli Kitabxana doğrudan da çox işləməzdim ki, Sovet dövründən az gəlir. Orada indi də müraciət edənlər çoxdur. İkincisi, Milli Kitabxananın kollektivi, hörmətli Kərim müəllim başda olmaqla o qədər tədbirlər keçirirlər, o qədər hərəkətdə və dinamikdir ki. Amma ən belə ağıllı ideyalarından biri fərqli. Bu açıq kitabxananın yaranmasıdır. İndi Aygün düşünürdüm onu deyəcək. O barədə sizdən danış, o açıq kitabxana barədə. Deməli, bizdə 2016-cı ildə belə bir sərbəst mütaliə mərkəzi, 24 saat, həftənin 7 günü 24 saat fəaliyyət göstərən açıq kitabxana layihəsi həyata keçirildi və bu açıq kitabxana kitabxananın həyətində yerləşir. Yəni, bura kitabxananın kitabları və yaxud oxuculara aid deyil, hər kəs üçün açıqdır. Adətən bizim kitabxana uşaqlar üçün istifadə üçün açıq deyil, 18 yaşdan yuxarılar istifadə edir. Lakin bu açıq kitabxanada biz müxtəlif elə Yazıçılar Birliyinin müşfiq komissiyası ilə birlikdə və yaxud İlesan təşkilatı ilə birlikdə tez-tez günlərdən şeir adlı yazarlarla görüşlər keçiririk. Nəinki ölkə yazarlarıyla, digər xarici yazarlarla da. Həmçinin, məsələn, gənclərin bura aktiv cəlb olması üçün sərgilər təşkil edirik orada. Yəni, bu açıq kitabxana... Kitab dəyişdirmək məsələsi var. Kitab dəyişdirmək var. Çox yaxşı ideyalardan biridir ki, orada məsələn kitablar var. Kim istəyir, oxuyub kitabı gətirib qoyub ora, başqa bir kitab götürə bilir. Bu da məsələn çox qıcıqlandırıcıdır. Ona görə maraqlanırlar orada. Bununla da bağlı indi biraz bir əhvalat danışım. Formula bir yarışları, Yazıçılar Birliyi və Milli Kitabxana yanaşıdır. Onda yolları bağlayandı. Mən o tərəfdən gəldim. Gördüm ki, ağacların arasında Milli Kitabxananın bir küncündə çox gözəl, belə kölgəlik bir yer var. Milli Kitabxananın həyətidir. Mən sonra zarafatla bizim hörmətli Mədəniyyət Nazirinin rəhbərləri Kərim müəllim olanda, açılışda da dedim ki, bura nə yaxşı restoran yeri idi. Biraz da ironiya ilə dedim. Və doğrudan da onlar həmin yeri gördülər və orada çox gözəl bir açıq kitabxana yaratdılar. Orada stollar, masalar da var. Gəlib otururlar orada cavanlar. Yəni, onun yeri də vacibdir ki, yaxşı yeri olsun ki, görürsün. Məsələn, orada çox rahat, sərin yerdir. Elə şəhərin mərkəzində məkandır və cavanlar mən hər səhər keçəndə, işə gələndə görürəm ki, orada oturublar, kitab vərəqləyirlər, söhbət edirlər. Yəni, kitabın aurası. Ən yaxşı belə orijinal təbliğatından biridir o kitabı. Yaxşı ki, restoran olmadı, kitab oldu. Düzdür, Rəşad müəllim düz qeyd edir. Bizdə orada, məsələn, mən oxudum, sən də oxu, deviz altında fəaliyyət göstər. Orada kitabı-kitabı dəyişmə güşəsi var. Eyni zamanda uşaq güşəsi var, dövrü mətbuat var, musiqi güşəsi var. Yəni, oradan hər kəs istədiyi ədəbiyyatı verib, onun dəyərində bir kitabı götürə bilər. Və yaxud da hədiyyə edənlər də olur ora öz kitablarını. Düşünürəm ki, bu layihə çox gözəl. Təbliğat, və hətta bölgələrdə də bundan istifadə olunur. Və təbliğat demişkən, mən eşitdiyimə görə səfa və ən yaxşı təbliğat işlərini aparır. Təbliğat sözü biraz indi dəbdə deyil, bəlkə də bu ifadə Sovet dövründən gəlir deyə, yəni o dövrlərdə çox işlənirdi. Amma bir məsələ də var ki, bugün dəbdə olan marifçilik heç də təbliğat sözünün semantikasına uzaq deyil. Və siz müxtəlif tədris müəssisələrində, televiziya, radio, yəni bax belə ictimai yerlərdə təbliğat işi aparırsınız və demək olar ki, ədəbiyyatı təbliğ eləməklə həm də təşviqat işi görürsünüz. Bax, siz daim bu insanlarla, daha çox gənclərlə ünsiyyətdə olursunuz, Səfa. Onların bədii ədəbiyyata həmin anlarda münasibəti necə olur? Aha. Mən şansım olmadı, çox sağ olun dəvətiniz üçün, təşəkkür edirəm. Sabah bizim 101 yaşımız olur Azərbaycanın, Azərbaycanlılarımıza təbrik edirəm. Çox sağ olun. Dəvətiniz üçün çox sağ olun. Təşəkkür edirəm. Mən demək olar, indiyənə kimi 6-7 universitetdə görüşmüşəm tələbələrlə və tələbələrin təkidi ilə görüşmüşük. Onlar universitetə müraciət edirlər, universitetlər bizə müraciət edirlər və mən tələbələrlə görüş keçiririk, tək oluram. Stand-up tipli deyək, biraz da poeziya gecəsi, stand-up qarışıq olur. 70 minə yaxın artıq izləyicim var. Elə video var ki, 120 min baxış yığır, 150 min, 200 minə yaxın baxış yığan videolarımız var. Bayaq danışdığımız kimi kitab, gəldik telefona elektron kitab. Mən ondan biraz da qabağa keçib hazır videolar.
yəni hazırlayıram. Yəni sənin ehtiyacın yoxdur kitabı götürüb şeir oxumağa, elektron və yaxud götürüb telefonda şeir oxumağa. Mən sənə hazır material təqdim eləyirəm. Nə olur o videolarda? Videolarda şeirlər olur. Məsəl üçün mənim oxuduğum kitablardan hansısa nüanslar olur. Elə fikirlər olur. Özümdə biraz bəzəyirəm ora burasını. Sadəcə mən yönünü tapmışam. Yönünü tapmışam. Yəni mütləq gedin kitab oxuyun, gedin kitab oxuyun deyil. Damarınız tutmuşam. Bəli, 100%. Gedin kitab oxuyundan olmayacaq. Gəlin, bax, bu da var, buna da baxın, bu fikir də var, bir bu fikrə də qulaq asın. Mən burada sizin üçün musiqi də qoymuşam. Yeri gələndə mən pauza verəcəm, musiqi qalxacaq, daha təsirli olacaq. Demək olar ki, mini kino kimidir. Hər bir dəqiqəlik video, balaca bir, yəni mən teatr aktyoru olmuşam, balaca bir səhnəcikdir deyək, balaca bir filmdir. Və inandırım sizə ki, necə tələbat var, necə çox sevirlər, necə çox istəyirlər, necə universitet gözləyir, mən yenə də gedim görüşə. İkinci, üçüncü dəfə çağırırlar məni, tələbələr görüşmək istəyir. Hansı ki, mən getmişdim, tələbələr gələ bilməyiblər, o tələbələr də istəyirlər. Biz poeziya gecəsi stand-up eləyirik, şəxsən mən tək kinoteatr, bir kinoteatrın götürürük bir yeri və ora bilet satırıq, 200 nəfər adam gəlir. Yəni, heç bir reklamsız falan özümüz, bax bu telefonla orada elan veririk, adamlar gəlirlər. Deməli, həmişə hər şey var. Sadəcə yönünü tapmaq lazımdır. Düzdür. Yanaşma yaradıcı düzgün. Yanaşmaq lazımdır. Yaradıcı, kreativ olmalıdır. Düzdür. İstənilən işi inkişaf elətdirmək üçün mütləq onun bir yaradıcı yönünü tapmaq 100%, lazımdır. 100%. Artıq hər şey sadələşib də. Yəni, hər şeyi gətirib çıxarıblar balaca bir yerə. Sən də onun çərçivələrində mütləq bir şey düşünüb daha yaxşısını təqdim eləməlisən. Sürət dövrüdür. Yəni, adamlar Hollywooda baxırlar. Səfa, bizim reklamımız var. Gəlin onu izləyək, sonra söhbətimizi davam etdirək. Reklamları izlədik və Səfa, siz buradaykən biz, yəni sizdən bir şeir eşitməyib getsək bu verilişdən günah olar yəqin ki. Sizin ifanızda gözəl bir şeir dinləmək istəyirik. Buyurun. Başladım. Mən Musa Yaqubdan şeir deyəcəm. Taleyin qisməti rast saldı bizi. Yolumuz hardasa qırılacaqsa, İtirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, sən Allah, özünü öyrətmə mənə, hicran qorxusu ilə göynətmə məni, əlimi saçına öyrətmə belə, gözümü gözünü öyrətmə belə, üzümü üzünü öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm. Biraz da sadə löv, uşaq kimiyəm. Bala anasına qovuşan kimi, leylək yuvasına yovuşan kimi, arı gül çiçəyə uyuşan kimi, mən də insanlara tez yovuşanam. Sevgi atəşində tez alışanam. Amma ki, sönməyim çox çətin olur. Sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə, öyrətmə məni. Yaman qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın gəlib birdən sənə nə yaxın olur? Ömrünün içində ömür doğulur. Bu şirinim acı olacaq isə, bir qismət çiçəyim solacaq isə, öyrətmə özünə, öyrətmə məni. Yox buna taqətim, yox buna tabım, əlimi əlindən üzmək əzabım, sonra bu əzaba dözmək əzabım. Varsa da könlümün sınıqları var, sevginin köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var. Harda olsam gəlib tapacaq məni, yaxıb yandıracaq bu ocaq məni. Öyrətmə özünə, öyrətmə məni. Əlim əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə, özümü özünə öyrətmə belə. Sən Allah, özünə öyrətmə məni.
Çox sağ olun. Təşəkkür edirik Səfan. Çox gözəl, doğrudan da sizin səsinizin sehrinə düşməmək mümkün deyil. Yəqin ki, bizi izləyən tamaşaçılarımız da bax bu sehrə düşdülər və sizi mütləq axtarıb tapacaqlar və sizin təbliğatınızın o izləyiciləri mütləq artacaq. Və bizim bu masanın üzərində müxtəlif kitablar var. İlqar Kamilin Yerlə Göy Arasında, Rövşən Abdullaoğlu Əsarət, yenə Rövşən Abdullaoğlu Reislər Üzərinə Uzanmış Adam, bayaq siz haqqında danışdınız. Yenə Rövşən müəllimin Bu Şəhərdə Kimsə Yoxdur. Əslində bunların adları da çox çəkicidir, cəlb edicidir, yəni o xınaqlı kitablardır. Sonra Abaddon, bayaq dediyiniz və bir də Vüsalə Məmmədovanın Əsir Düşərgəsi kitabları. Doğrudan da əslində belə deyirlər ki, Rəşad müəllim, yaxşı kitab, yaxşı sənət əsəri odur ki, demək, onu oxuyan insan yazıçının yazdığından daha çox şeylər götürür oradan, daha çox nələrisə özünə əğz edir. Məsələn, və bir də yaxşı əsər odur ki, belə deyirlər ki, bir insanın hiss etdiyi duyğunu minlərlə adam hiss edir. Yaxşı sənəti bu cür ifadə edirlər. Məsələn, mən Rövşən müəllimin kitablarının oxucularının da yəni fikirlərindən doğan bir fikrim var ki, çox yəni ürəyə yatımlı, siz dediyiniz, bayaq dediyiniz o psixoloji məqamlar var deyə çox oxunaqlıdır. Və bir də Vüsalə Məmmədovanın bu Əsir Düşərgəsi kitabını vurğulamaq istəyirəm. Doğrudan da bir yazıçının bu kitabı yazarkən nələr hiss etdiyini və oradakı o qəhrəmanların keçirdiyi hissləri əgər yazıçı öz oxucusuna yaxşı, mükəmməl şəkildə ötürə bilibsə, deməli bu doğrudan da yaxşı əsər hesab olunur və yaxşı əsər insanı dəyişə bilir, yəni həyata baxışını dəyişə bilir. Doğrudan da bax, məsələn, bu Əsir Düşərgəsini oxuyan adam mütləq yəni onun təsirinə düşüb nələrəsə baxışını dəyişməlidir. Yəni bu mümkün deyil, dəyişməmək mümkün deyil. Bu həm də bir informasiyadır, həm də bir təbliğat vasitəsidir. Mən çox yəni tövsiyə edərdim ki, bu kitabla tanış olsunlar. Bax, Şöhrət müəllim, belə kitabların oxucuları yəni nə dərəcədədir, hansı səviyyədədir? Mən bir daha bunu qeyd edeyim ki, artıq nəşriyyat olaraq bizim kitabların üzərində də görəcəksiniz ki, təkrar artıq neçənci dəfə, kitab var ki, 15 dəfə təkrar nəşr olunub. Kitab var ki, son bir ilin kitabıdır, 6-7 dəfə təkrar nəşr olunub. Məsələn, hansı kitab təkrar olunub? Bu Şəhərdə Kimsə Yoxdur romanı 2015-ci ildə çıxıb, 2015-ci ildən bu yana artıq 15-ci nəşri işığızı görüb. Və hesab edirəm ki, bu da özü bir göstəricidir ki, insanların mütaliə edən şəxslərin bu kitablara marağı nə dərəcədədir. Bundan əlavə biz nəşriyyat olaraq çox sayda məktublar alırıq. Misal üçün elə məktublar var ki, sırf nəşriyyatın özünə yazılır ki, yəni heç bu bir oxucunun fikridir, bunu istəmir heç ümumiləşsin. Amma elə fikirlər var ki, bu həm də ictimailəşdirilir. Tutaq ki, oxucu bir rəyi yazır, kitab haqqında fikirlərini bizlə bölüşür və burada bu fikirdən də biz görürük ki, doğrudan da yəni bizim yolumuz yəni düz yoldur. Çünki oxucular ehtiyac olan nədirsə biz onu həmin oxuculara verə bilirik. Bundan əlavə hesab edirəm ki, burada yəni tək elə oxucunun üzərinə düşmür. Çünki bu təqdimat da mühümdür. Yəni biz nəşriyyat evi olaraq tək kitabı kitab dükanlarına verməklə yəni kifayətlənmirik. Bizim özümüzün müxtəlif kampaniyalarımız olur. Bu maarif sahəsinə həvəsləndirmə, bu təbliğatın daha da aktivləşməsi üçün rayonlardan müraciətlər olur bizə. Biz onların kitabın öz qiymətinə ölkə daxili pulsuz çatdırılma. Ta ki, kitabın qiyməti 5 manatdırsa, 5 manata bizim Uzqar kəndimizdə olan şəxs də bu kitabı əldə eləyə bilir. Və bunların biz ölkə daxili edirik. Ondan əlavə bəzi kampaniyalar, dövlət tədbirləri olub. Məsələn, bu yaxınlarda Heydər Əliyev mərkəzində 5-ci oxu günü oldu. Orada da biz nəşriyyat evi olaraq iştirak elədik.
və elə o günə özəl müəyyən endirimlər elədik kitablara ki, bu da hesab edirəm ki, yəni bir oxuculara yəni bir xidmətdir. Bax, bu cür təbliğat işlərindən biri də bu yaxınlarda yəqin ki, siz də rast gəldiniz. Yəni, bunun haqqında sürjetlər də belə xəbərlər proqramında getdi. Bakının kənar kəndlərindən birində, qəsəbələrindən birində. Demək, Ramana qəsəbəsində kitab bir balaca mağazadır və o mağazanın yiyəsi həmin qəsəbənin, həmin kəndin uşaqlarına belə bəyan edib ki, yəni kim yaxşı oxusa, gündəliyini gətirir və orada qiymətləri 5-dirsə, ona kitab hədiyə edir. Yəni, bu da bir təbliğat vasitəsidir və bu yaxınlarda Təhsil Nazirliyinin işçiləri o mağazaya bir xeyli kitab bağışladılar ki, yəni bir də kömək üçün, bu da bir, yəni, dəstək idi. Rəşad müəllim, bu cür yəni insanlara oxu deməklə bunlar heç vaxt kitabı oxumayacaqlar da. Bir dəfə bir psixoloq demişdi ki, əslində oxumaq çox çətin, yəni asan bir şey deyil. Siz necə düşünürsünüz? Oxuyanda bizim bir çox koqnitiv proseslərimiz işə düşür və burada həqiqətən yəni o psixoloji faktorlar ortaya gəldiyinə görə rahat deyil. Otursun, saatlarla bunu oxusun. Əslində bu oxu mədəniyyətini cəmiyyətdə formalaşdırmaq lazımdır. Hər hansı bir sosial proyektə həyata keçirmək üçün 3 psixoloji mərhələsi var da. Hədəfdir, motivasiyadır, bir də adətdir. Konkret hansı bir düşüncəni həyata keçir. Məsələn, cəmiyyət kitabı oxusun. Bunu qarşımıza hədəf qoyuruq. Sonra cəmiyyəti buna motivə edirik, həvəsləndiririk. Ancaq maraqlı bir məqam var ki, bizlər həvəsləndirməni oxu əmri kimi başa düşürük və cəmiyyət amiranə formada deyilmiş siqnallara cavab vermir. Ola bilər ki, ənənəvi psixoloji düşüncəyə malik cəmiyyətdə bu işləsin. Ancaq müasir insanlar o cür düşünmür. Məsələn, psixologiyada reversiv psixologiya var. Bu ənənəvi psixologiyanın tam əksidir. Reversiv, yəni zid göstəricili psixologiya. Yəni, bir insana deyirsən ki, oxu, bu oxumur. Ancaq deyirsən ki, oxuma, bu oxuyur. Bunu, məsələn, marketinqdə də tətbiq edirlər. Çox geniş bir səviyyədə. Dükana bir müştəri daxil olur. Sən, məsələn, A adlı malı satmaq istəyirsən, ona A-nı göstərmirsən, B-ni göstərsən və deyirsən ki, bu A sənlik deyil. O müştəri onu alacaq. Marağı ona olur. Deyəsən, ümumiyyətlə, insanın xisləti verədir. Xisləti, nə ki qadağadır, nə ki olmaz. Xüsusən də müasir dövrdə insanlar artıq yəni ənənəvi formada düşünmürlər də və əmri istəyirlər ki, öz içindən gəlsin. Yəni, stimul öz daxilindən gətirir. Kənardan onlara deyə bilməzsən ki, bunu oxu, o effekt verməyəcək. Bu cür müxtəlif kampaniyalar, tədbirlər, yəni hansısa maraq dairəsinə aid bir məqamı tapırsan, oradan istifadə edib onun daxili aləminə bir yol açmaq lazımdır. Məsələn, uşaqlarda oxunu necə yaradaq? Bu dəqiqə bu sahədə böyük işlər görünür, sırf psixoloqlar tərəfindən. Deyirlər ki, uşaqlara çox çətindir hansı bir ədəbiyyatı verəsən, onu oxumağa əmr eləyəsən. Öz dərslərini bu güclə çatdırır, əlavə oxu bunda çətinlik yaradır. Onu nə inirsən? Uşaq görür ki, valideyni kitabı oxuyur və içindən hansı sitatlar deyir, uşağa maraqlı olan sitatlar deyir. Və yaxud da evdə bir hissəni, ailəni yığır başına, ata övladları üçün oxuyur. Bu, onlarda maraq yaradacaq. Mümkün özü oxumur. Yəni, bu pasiv oxudur da. Bir var, aktiv oxu, özü oxuyur. Ancaq pasiv qulağı eşidir. Məsələn, Səfa qardaşımızın elədiyi kimi. İnsanlara hər şeyi asanlaşdırırsan, bu, o məlumatı götürür. Sonradan onda bu motivə nəticəsində adət yaranacaq. Və o işi özü rahat bir şəkildə. Məsələn, evdə kitabxanaların olması çox böyük, yəni, belə deyim də, təsir edici bir funksiya oynayır. Uşaq gözünü açandan evdə kitabxana görür, ədəbiyyat görür, onlarla həşir-nəşir olur. Müəyyən bir vaxtdan sonra özü götürəcək bir kitabı başlayacaq oxumağa. Ancaq uşağın məcbur elə ki, bu kitabı oxu. Mən elə adamlar tanıyıram ki, valideynin ədəbiyyatı böyük bir marağı olub, uşaqlarını gözlərini açandan hansısa bir kitabı qoyurdu qarşısına, 10 səhifə oxu, axşam gəlib mənə danışarsan, bu effekt vermədi. Uşaq böyüyəndən sonra artıq kitab adında hər bir şeyə bu artıq bir nifrət yaranıb, qəzəb yaranıb. Çünki bu uşaqlıq psixoloji travmaları bunun gözünün qarşısına gəlir. Ancaq maraq oyadılsaydı, haradasa dolayısı bir yolla buna həvəsləndirsəydi, bunun nəticəsi daha gözəl olardı. Düzdür. Ailədə təbliğat şey çox. Rəşad bəy danışanda fərdi inkişaf kitabları. Mənim ağlıma özüm gəldim. Çox vacibdir. Yəni, fərdi inkişaf kitablar çox vacibdir. Mən hələ yeni-yeni formalaşırdım.
və mən təsadüfən əlimə Mumin Selkmanın Hər şey səninlə başlar kitabı düşdü İstanbulda. Onda hələ heç gəlməmişdi Bakıya. İndi deyəsən gətiriblər, tərcümə ediblər türkcəsini. Və o kitab demək olar mənim bütün həyatımı dəyişdi. Yəni mən o kitabı oxudum, həyatda güclü olmağı öyrəndim, nə bilim, getmək, öz arzularının dalıcan getməyi öyrəndim. Uğuru necə qazanmaq lazımdır, uğursuzluğa necə qazanmalıyam, o mənim, necə dözmək bəli, lazımdır, çox vacib. Elə bir nöqtə, elə bir xəttə düşər ki, o uşağın o kitab əlinə bütün həyatını dəyişər. Misal üçün, mən elə sonra ümumiyyətlə kitablara maraqlıydım. İnandırım sizi bütün həyata baxış açımı dəyişdi və mən daha cəsarətli oldum, daha qətiyyətli oldum. Sevdiyim işlə başladım məşğul olmağa, sevdiyim insanlarla oturub durmağa, sevmədiklərindən uzaqlaşmağa. Yəni fərdi kitablar, fərdi inkişaf kitabları çox vacibdir. Yəni nə qədər təbliğatı çox olsa, nə qədər uşaqlar onları oxusa, çox çox gözəl. Kitabın motivə etmə gücü bunu son illərdə aparılmış araşdırmalar da göstərir. Güclü həvəsləndirmə rolu var. Məsələn bir qrup gənclərdən arıqlamaq istəyən gəncləri seçiblər. Bunları bölüblər 3 qrupa. Birinci qrupa arıqlamaq barəsində kitablar oxuturublar. Digər 2 qrupa tamam əlaqəsiz kitablar oxuturublar. Bir neçə vaxtdan sonra görüblər ki, birinci qrupda olan insanlarda artıq o arıqlama həvəsi yaranıb, bunlar müəyyən orada məşqlərdir, qida rasionuna diqqət eləməkdir, onları başlayıblar əməl etməyə. Yəni, kitab hansı spesifik kitablar öz mövzusunda insanları həvəsləndirir. Fərdi inkişaf kitabları da o cürdür. İnsana sosial həyatında aktiv olmağını öyrədir, psixoloji problemləri, bariyerlər hansı ki, imkan vermir inkişafına səbəb olsun, onları aradan götürmək. Hər şey durur bu baxış üzərində. Baxışımızı dəyişsək, o bariyerlər də gedəcək. Ən böyük problem bizim öz içərimizdədir də. İlk olaraq özümüzdə problemi aradan götürürük. Bir oxucu bizə bir məktub yazmışdı. Deməli, 3-4 il bundan əvvəl, 17 yaşı var bir qız uşağıdır. Bu universitetə hazırlaşır və mənə yazıb ki, sizin bir kitabınız var, məndə çətin olsa da həyat davam edir. Ancaq mən demək istəyirəm ki, həyat çətindir və ancaq davam etmir. Ən azı mənim üçün davam etmir. Və mən indi universitetə hazırlaşmalıyam. Mənim maddi imkanım yoxdur ki, özüm üçün bir valideynlərim müəllim tutsunlar və hazırlaşsınlar. Hətta deyir, indi belə bir vəziyyətə gəlmişəm ki, əlimdə olan bütün ədəbiyyatı satıram və onları satdığa çıxartmamışdan əvvəl gözüm sataşdı sizin kitabınıza. Dedim ki, bunun müəllifinə bir iki kəlmə yazım ki, yəni siz burada yazmısınız, həyat davam edir, ancaq çətindir, ancaq həyat davam etmir. Və deyir, hətta bu qənaətə gəlmişəm ki, mənim gələcəyim yoxdur da. Uzağı, yəni ən sosial səviyyəsi aşağı olan bir işlərdə mən fəaliyyət göstərəcəm. Və arzularım hamısı bunlar puç oldu. Belə bir məktub yazıb, 3-4 il bundan əvvəl. Mən də ona bir qarşılıq verdim və bəzi ona məsləhətləri verdim. Və sözlərdən birini də bunu yazdım ki, dedim siz kitabları satmayın. Çətin olsa da Həyat Davam Edir kitabını bir daha oxuyun və orada yazdığım şeylər mən öz həyatımda tətbiq elədiyim mövzulardır. Onu həyatınıza tətbiq eləyin, təsirini görəcəksiniz. Üstündən 3-4 il keçdi, bir məktub aldım bu yaxınlarda. Dedi ki, ola bilsin ki, siz məni xatırlamırsınız, ancaq bu məktubu sizə bir 3-4 il bundan əvvəl yazmışdım. Mən sizin məsləhətinizə qulaq astım, çətin olsa da Həyat Davam Edir kitabını satmadım, onu dönə-dönə oxudum və onu həyatıma tətbiq elədim. İndi hal-hazırda, deməli, Xarici Dillər Universitetinin tələbəsidir, aktiv şəkildə ictimai fəaliyyəti olan bir xanımdır. Bizi də dəvət edirlər Xarici Dillər Universitetinə orada təlimlə çıxış eləməyə. Təlimimiz oldu orada, o xanım yaxınlaşdı, dedi ki, bir kitab mənim həyatımı dəyişdi. Yəni, o məsləhətə qulaq asmasaydım. Fərdi inkişaf kitablarında bu potensial var. İntiharların qarşısını alır, insana həyatın mənasını başa salır. Son dövrlər sanki bu sahəyə daha çox belə oxucu kütləsi var. Rəşad müəllim, sizdən əvvəlki və sizin nəsil klassika ilə böyüyüb. Məsələn, Nizami, Füzuli, Ordubadi, Axundov və Mirzə Cəlil, Sabir. Yəni, onların biz estetik idealları ilə, əsərləri ilə böyümüşük elə biz də məktəbdə. Və belə deyirlər ki, klassiklər keçmişlə bugün arasında körpüdür. İndi belə bir narahat fikir mövcuddur ki, müasir gənclər klassikaya çox münasibətləri zəifdir və mən bunu ali məktəb müəllimlərindən eşitmişəm daha çox. Bax, əgər belədirsə, belə bir fakt doğrudursa,
klassikaya münasibəti necə biz dəyişə bilərik? Necə, yəni rəğbət oyada bilərik? Bilirsiniz, indi ümumiyyətlə ədəbiyyata münasibət indi əvvəlki kimi deyil, arzuladığımız kimi deyil. Klassikaya da laq. Nəzərə alaq ki, bu il bizim ölkəmizdə Nəsimi ilidir. Və hər fürsətdə də ən müxtəlif tədbirlərdə elə axırıncı dəfə bir sırağa Göyçayda Nəsimin ili ilə bağlı, Nəsimin 650 ili ilə bağlı tədbirlərdə iştirak edirik rayon əhalisi. Hər fürsətdə biz ədəbiyyatımızı təbliğ etməliyik, o cümlədən klassiklərimizi də. İndi biraz dil məsələsi ilə bağlı biraz çətinlik ola bilsin olur. Amma mən pessimist deyiləm. Hesab edirəm ki, indi o klassiklər ola bilər ki, hamıya üçün əl çatımlı olmaz, hamı onlara maraq göstərməz. Amma bizim samballı klassik ədəbiyyatımız var və Nəsimi ilinin olması və elə özünün də bir dərin mənası var ki, bizim 600 il bundan qabaq bir şairimiz olub ki, o şairin hələ fəlsəfi düşüncələri, dünya görüşü, dərin fikirləri ilə bərabər onun 600 il qabaq yazdığı şeirlər bugün Azərbaycan dilində tam aydın başa düşülür. İndiki dillə elə də bir fərqi yoxdur. Elə beytləri, misraları var ki, bu mənada bu bir xalq üçün böyük bir sərvətdir. Yəni, bunu bu qədər da biz, yol gəlibsə, bundan sonra da əlbəttə, bunu da başa salmalıyıq gənclərə, klassik ədəbiyyatımızın lazımlı, vacibli olması barədə. İndi mən burada danışıldı, mən bir neçə məsələ mütaliə ilə bağlı deyim ki, əvvəla mən özüyüm gənclərlə görüşlərdə biraz onları necə maraqlandıram, necə bədii ədəbiyyata maraq oyatmalıyıq bugünkü gənclərdə. Birincisi, mən niyə bizə orta məktəbdə şiir, ədəbiyyat oxumalılar və biz niyə oxumalıyıq gənc yaşımızdan? Çünki bugün bir baxırıq ki, bizim televiziyalarımızda idmançılar, şov biznes nümayəndələri, bir çoxları heç ümumiyyətlə Azərbaycan dilində danışa bilmirlər. Söz ehtiyatları yoxdur, söz leksiyonları zəifdir, nitq qabiliyyətləri yoxdur. Ona görə də biz bədii ədəbiyyat oxumalıyıq. Nəsr əsərlər, Azərbaycan dilində gözəl əsərlər ona görə oxumalısan ki, sənin söz ehtiyatların olsun və danışanda Azərbaycan dilinin gözəlliklərindən, zənginliklərindən istifadə edə biləsən. Şeir ona görə əzbərləyib və oxumalısan ki, ona görə ki, şeir sənin nitq qabiliyyətini, gözəl danışıq qabiliyyətini formalaşdırır. Bu iki qıcıqlandırıcı tezislə gənclərə mən belə kitabın təbliğinə yönəldirəm. İndi bizdə dövlət strukturları da son vaxtlar daha çox, indi bu son illərdə kitaba marağın oyanması da elə belə deyildi, dövlət strukturlarıdır. Məsələn, Təhsil Nazirində Ədəbiyyat Bilicilərin müsabiqəsi keçirilir. Mən bir neçə dəfə o müsabiqənin üzvüyəm orada. Gənclər görürsən ki, çox kitab oxuyan gənclər avtoqraf istəyirlər. Mən dəfələrlə olub ki, mənə məktub yazırlar, yazıçılar birini, Anar Məmin, Fikrət Məmin, Çingiz Abdullayevin kitabları, digər bizim yazıçılarımızın kitabların avtoqrafından həmin məktəblərə göndərmişəm, həmin şagirdlərə göndərmişəm. Bu da onlar üçün bir stimuldur. İkincisi, cəmiyyətdə ümumiyyətlə gərək kitab oxuyanla kitab oxuyanın bir fərqi bilinsin və o stimul versin insana ki, mən daha çox oxumaqla, öyrənməklə həm də buna nail olmalıyam. Bədii ədəbiyyat həm də bizim ruhumuzu güclü saxlayır. Bir insan bu qədər stres və depresiyalar dövründə ondan çıxmaq üçün gərək həm də möhkəm ruhun ola. Bu mənada da dəyərli ədəbiyyat nümunələri insana kömək eləyir. Bizim gənclərdən son bir həftə öncə Yazıçılar Birliyində Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin kitab qurdu layihəsi var. Cavan uşaqlar ona çox belə yeni maraqlı ideyalar fikirləşirlər. Bu layihənin də biri oxu, danış, qazan. Deməli, bunlar hərəsi bir kitab gətirmişdi. Mən də Yazıçılar Birliyindən xeyli kitablar orada yığdıq, avtoqraflı kitablar. Hərəsi bir kitab haqqında 5 dəqiqə müddətində bu oxuduğu kitab barədə danışır və sonra ikinci sual da biz niyə kitab oxumalıyıq? Təxminən 15-20 nəfər gənc müxtəlif universitetlərin tələbələri danışdılar və biz müsiflər heyəti, Jurnalistika Fakültəsinin dekanı, Vüqar müəllim, Qulu Ağsəs, mən digərləri qiymətləndirdik. Ən qalib olan 5 nəfər bu kitabların yığılan xeyli kitabı idi ki, onlar arasında bölündü və onlara hədiyyə olundu. Yəni, mümkün dərəcədə hər qurum, hər təşkilat idi, cavan yazıçılar, yenə də yaradıcı yanaşmaq falan keçirdilər. Bu vacibdir və hər fürsətdən istifadə edib ədəbiyyatımızı təbliğ eləməliyik. Qaldı o motivasiya kitabları falan, mən elə uşaqlıqda
olduqdan o kitablara o qədər də inanmamışam. Görürsən ki, heç həyatında uğur qazanmayan adam yazır ki, necə milyonçu olmalı, nə bilim, pulu necə qazanmalı, heç ömründə pul qazana bilməyəm. Bu tiplində biraz zarafat da olsa deyirəm. O motivasiya kitablarındansa dəyərli bədii ədəbiyyat nümunələri, insan xarakterlərini yaradan, hadisələrə dərin münasibət bəsləyən bizim bədii ədəbiyyatımız var. O daha çox təsir eləyir. Məsələn, siz həyatı dəyişdirən kitablardan danışırsınız. Mənim həyatımı dəyişdirən kitab Jack London'un Martin Eden romanı olur. Məsələn, o Martin Eden romanı mən 14-15 yaşında oxumuşam. İnsan əzmikarlığı, insan iradəsi, əzmi barədə möhtəşəm bir himindir ki, sən necə öz məqsədinə çata bilərsən. Xarakter bunu da sənə məsləhət kimi demir. Səhər belə elə, axşam belə elə. Bunu bədii əsərdə bir insanın həyatının timsalında göstərir. O mənada mən bədii ədəbiyyatın təsir gücünə çox inanıram və hesab edirəm ki, doğrudan da dünyanı da dəyişməyə, insanları da dəyişməyə dəyərli bədii əsərlər qadirdir. Hətta bir şeir də qadirdir. Məsələn, bədii əsərlərdə o motivasiya edici bir xüsusiyyəti var da. Yəni, motivasiya biraz... Yəni, elə bədii əsərlərin özündə də psixoloji məqamlar, o siz dediyiniz məqamlar, yəni o bədii yollar... Var, əlbəttə, bədii ədəbiyyatda da var o. Uzaqdan yaxınlaşırsan, biri var yanındadır. Martin Eden'dən dediniz, mən özümü Martin Eden oxşadırdım. Elə bilirdim ki, heç kim mənə inanmır, amma mən özümü sübut eləyəcəm, bir gün hamıya sübut eləyəcəm ki, mən bu qədər bilirəm, bu qədər şeir bilirəm, danışacam, eləyəcəm. Bəlkə də elə o Martin Eden'i oxumağımın hansısa bir yeridir ki, mən bugün gəlmişəm, indi danışıram. Bəlkə də o kömək olub, elə o da motivasiyanın bir yeridir. Əlbəttə, bir yeridir. Böyük motivasiyadır. Klassikaya mən qayıtmaq istəyirəm. Mən ümumiyyətlə başlayanda... Siz bu, klassik əsərlər təbliğ edirsiniz. Mən klassikadan, yox, indi modern ədəbiyyatdan, modern fikirlərdir, hansısa balaca hadisələr danışıram. Amma mən başlayanda Mirzə Ələkbər Sabirlə başlamışam. Mən sadəcə kameranı qoydum qabaqma, Mirzə Ələkbər Sabirdən bir şeir dedim, ölübə. Pa atondan nə ağır yatdı bu oğlan, ölübə. Nə də tərpənmir üstündəki yorğan ölübə. Bu qədər qışqırığa durdu qonum qonşu tamam, dəbərişməz də veribdir deyəsən can. Ölü bə. Yəni, bu tam dedim, bu şeiri. Və yerləşdirdim sosial şəbəkəyə. Onda elə Instagramdan istifadə eləmirdim, Facebookdan istifadə edirdim. Çıxdım, getdim işlərimin dalıcan. Gəldim, gördüm ki, sosial şəbəkədə partlayış olub. Ən məşhur səhifələr bölüşüb bu şeiri. Dostluq təklifləri, şəhlər, bölüşümlər, təkliflər. Mən başa düşündüm ki, bunu davam eləməliyəm. Və başladım Mirzə Ələkbər Sabirin demək olar bir 6-7 dənə şeirini sərasər. Yəni, adamlar hər həftə gözləyirdilər ki, mən bu dəfə Mirzə Ələkbər Sabirdən nəyə gəlir. Bunları səhərdə paylaşırsan. Sosial şəbəkədə, internetdə. Facebookda, Instagramda. Bəli, əvvəz Facebookda idi, indi Instagrama keçmişik. Necədir adın? Səfa Mehdi. Bəli. Görsən, Rəşad müəllim, artıq sizi də cəlb elədi. Siz də axtarıb tapasınız. Yəni, klassikaya maraq var. Yəni, sözümü ona gətirirdim ki, klassikaya yenə də klassikaya maraq çünki var, yenə də yön. Baxır, yanaşmaq tərzinə. İkinci, klassikadan da dövrə uyğun, qıcıqlandırıcı elə şeyləri seçməlisən ki, maraq oyatsın. Sabir də böyükdür də. Həm də klassika hər zaman müasirdir. Əlbəttə, klassika da ona görə klassikadır ki, hər zaman müasirdir, hər zaman təzədir, hər zaman bizə təsir eləmək imkanı var. Yoxdursa o klassika deyil, unutulub gedəcək. Yəni, biz nə olur olsun, yenə də hər zaman qayıdırıq klassikaya və klassik oxucu deyilən bir ifadə var. Və klassik oxucu sənətkarın yazdığını bayaq dediyim kimi onun özündən daha yaxşı biləndir. Necə düşünürsünüz, bugün klassik oxucular var? Məsələn, Rövşən müəllim, sizin klassik oxucu hesab elədiyiniz oxucular var? Klassik oxucu, əgər yeni bir termin kimi bunu düşünürüksə, yəni klassik oxucu deyəndə klassik ədəbiyyatı oxuyan oxucunu nəzərdə... Yoxsa daha çox təkmil oxucu, peşəkar oxucu bu mənada. Bəli, bir qrup oxucu var ki, onlar müəllifin orada yazdıqlarını, yəni artıq bütün detalına qədər bilirlər və bəzən olur ki, oxucu müəllifin görmədiyi şeyləri də orada görür. Və elə bir məqam onlara toxunurlar ki, o fikir sonsuzluğu deyilən bir anlayış vardır. Hansı bir mövzunu elə bir tərzdə orada canlandırırsan ki, oradan 5 yox 15 bir məqam da çıxartmaq olar. Müəllif mümkündür 3-4 məqamı nəzərində tutub, ancaq oxucu onun görmədiyi mövzulara da orada toxunur və hətta o təhlillərə qədər gedir ki, burada mənə görə, məsələn, bu məqama işarə olunub. Bu artıq mənə görə o klassik oxucudur. Yəni, bütün əsəri tam qavrayan, tam anlayan. Bəzən olur ki, səthi oxucudur.
oxuyur, yəni əsəri başdan ayağa qədər, orada müəllifin ona çatdırmaq istədiyi məqamları görə bilmir. Klassik oxucu mənə görə orada yazılan hadisələri tamamilə yaşayan bir oxucudur. Oradakı o qəmi, kədəri oxuduğu anda öz həyatında yaşayır, özündə yaşayır və onu öz həyatında tətbiq eləyə bilən bir oxucudur. Özündən bir hissə görür. Yəni, oxucu əgər əsərdə özündən bir hissə görməsə, özünü orada tapmasa, o əsər onun heç bir zaman marağını cəlb eləyə bilməyəcək. Yəni, əsərə yad və üçüncü şəxs kimi baxmaq bu oxucunu o əsərdən uzaqlaşdıracaq. Və nəyə görə oxucu əsərlə bütövləşir və müəllifi anlayır? Ona görə ki, ya həyat təcrübəsi onunla uyğundur, ya düşüncələri onunla yaxındır və yaxud da ki, müəllifin orada personajların həyatında vermək istədiyi psixoloji halları bu insan yaşayıb. Yox, əgər dediyim o kriterilər oxucuda yoxdursa, oxucu əsəri özünə bir yamaq kimi hiss eləyəcək və o əsər onun ürəyini vuracaq. Nə qədər əsər gözəl olsa da, şedevr olsa da, oxucu orada özünü tapmalıdır. Tapmasa orada onu təsirlənməyəcək. Oxford Universitetinin bir araşdırması var. Araşdırmada deməli güclü mütaliə qabiliyyəti olanda mütaliə edən şəxsləri götürüblər və oxu prosesində onların hansı hallar keçirdiyini, beyni MRT ilə belə başlayıblar müayinə eləməyə. Baxıb görürlər ki, güclü oxucu, daimi oxucu əsərlə yaşayır və orada olan hissləri bu eynən öz həyatında həmən anda keçirir. Yəni elə bir ki, o hadisənin içində bu personaj, o qəhrəman odur, hadisələrin içində bu qərar tutub. Necə ki, aktyor hansısa obrazı yaşayır, yəni yaxşı aktyor, oxucu da ona və kimi. Və o cür oxucuda empati hissi güclü olacaq, məhəbbət hissi güclü olacaq, cəmiyyətin və öz həmnövlərinin taleyinə biganə olmayacaq. Empati hissi bu psixologiyada günümüzün ən böyük dərdi budur ki, insanlarda empati hissi gedib bir-birimizə canımız yanmır, bir-birimizi anlamırıq. Thomas Nagel'in bu bizim əsrin ən məşhur belə deyildi analitik filosoflarından da onun tanınmış belə bir məqaləsi var. Yarasa olmaq necə bir şeydir? Və düzdür, bunun elmi bir fəlsəfi tərəfi var, ancaq bir əxlaqi tərəfi də var. Əxlaqi tərəfi bundan ibarətdir ki, bir insan yarasa kimi özünü mağaraya məhkum eləsə belə, yarasa kimi baş aşağı orada sallansa da belə, heç bir zaman yarasanın keçirdiyi hissləri keçirə bilməyəcək. Və yarasa necə bir şeydir, yarası olmaq nədir, bu onu heç vaxt anlamayacaq. Və bundan bir mesaj vermək istəyir ki, günümüzdə bu biganələşməyin səbəbi odur ki, biz axı yarasa başqa növün bir növdür də, düzdür, biz onu anlamamağımız normaldır. Əgər insan bir-birini anlamırsa, deməli, o insan bunun üçün artıq yarasa formasına gəlib, yəni başqa bir canlı formasına gəlib ki, onu anlaya bilmir. Və insan fərdləri növləşiblər, ona görə bir-birlərini anlamlar. Əksinə, tərsinə olmalıdır. Yəni, biz eyni növün fərdləri isə bir-birlərimizi anlamalıyıq. Çünki mənim keçirdiyim hissi sizlər də keçirirsiniz aşağı-yuxarı. Əgər mən sizin halınızı acıya bilmirəmsə, deməli, mən sizə yarasa kimi baxıram. Və mən sizi nə halda olduğunuzu anlaya bilmirəm. Bax, yaxşı, bu empati bizim dövrün ən acı, belə deyimdə, yaralı yeridir. Bu problemi necə aradan qaldıraq? Onun ən gözəl yollarından biri budur ki, son araşdırmalara görə gözəl əsərlər oxusunlar, klassik əsərlər oxusunlar, bədii əsərlər oxusunlar, fərdi inkişaf kitabları oxusunlar. Fərq eləmir, insanı həyəcana gətirən. Çünki ədəbiyyat daha canlandıran çox duyğularla bağlıdır. Bəli. Ona görə yəni ədəbiyyat oxumağı tövsiyə eləyirlər. Aygün xanım, sizdə daha çox hansı əsərləri, məsələn, tələb var? Yəni, oxucular tərəfindən. Klassikaya meyil necədir? Siz, yəni, sizin müşahidələrinizdən çıxış edib yəni, istəyirəm bu barədə. Bizdə kitabxanadan evə kitab verilmədiyinə görə və nəzərə alsaq ki, bədii ədəbiyyat evdə daha rahat da oxumaq və xeyli müddət alır. Ona görə bizdə bədii ədəbiyyat bir o qədər oxunmur. Daha yəni, çox tədris ədəbiyyatı. Saatlarla vaxt keçirənlər var, nə qədərdir? Var, əlbəttə var. Hətta bizimlə eyni vaxtda işə gedib işdən çıxanlar da var. Elə oxucularımız da var ki, işi elə kitabxanada oturmaqdır. Belə oxucular da var. Lakin daha çox bizdə tələbələr, gənclər tədrislə əlaqədar olaraq gəlirlər. Yəni, tədris ədəbiyyatı bizdə daha çox oxunur. Hətta düzdür, bizdə tələbə gənclər zalı var, ümumi oxu zalımız var ki, 300 nəfərə qədər oxucu yerimiz var, həm də elmi zallarımız var.
Deyərdim ki, elmi ədəbiyyata maraq bizim kitabxanada. Maraq deməzdim, istifadə daha çoxdur, nəinki bədii ədəbiyyata. Düzdür, biz bədii ədəbiyyatı təbliğ edirik, yazarlarla görüşlər keçiririk, nəinki yazarlarla, elm, mədəniyyət xadimləri ilə, alimlərlə də görüşlər keçiririk. Çalışırıq onları oxucular tanısınlar ki, onlar da mütaliəyə, onların ədəbiyyatını oxumağa maraq yaransın. Lakin yenə də tədris ədəbiyyatına daha çox. Ümumiyyətlə, oxucuların mütaliə, belə deyək, müxtəlif məqsədli ola bilər. Ola bilər bu tədris məcburiyyət xarakterli olsun, ola bilər olmazsa olmazlardan biri olsun, yəni ehtiyac olsun, ola bilər sadəcə estetikdir, yəni kitabdan bir sənət əsəri kimi ondan zövq almaq istəyir və yaxud da informativdir, hər hansı bir informasiya almaq istəyir, informasiya xarakterli məlumat almaq istəyir və Rövşən müəllim dediyi kimi həm yaradıcı, həm passiv ola bilər oxucularımızda. Yəni, müəllifi oxuyurlar və onu olduğu kimi qəbul edirlər. Heç bir təhlil aparmırlar. Amma yaradıcı oxucularımız isə görürsünüz ki, o müəlliflə bir növ müzakirə aparır, hətta mübahisə edir. Ondan müəyyən nəticələr çıxarır, həyatına tətbiq edir. Yəni, kitaba ehtinasız yanaşmır. Buyurun. Əlavə eləmək istəyirdim. Baxın, biz indi neçə dəqiqə bizim efirimiz gedir və biz kitabdan danışırıq. Dəyərli qonaqlarımız var. İstərsəməz efir qarşısında bir balaca oğlan, balaca qız, bir yeni yetmə baxır. Maraqlı gələcək. Misal üçün, mən indi bir Musa Yaqubdan dedim. Girib oxuyacaq. Görürsən, Musa Yaqub bir təsirlənəcək də, bir toxum düşdü onun beyninə. Deməli, efirlərimiz də çox vacibdir. Mən bir dəfə bir hansısa bir show efirlərində bir kadr görmüşdüm. Bir müğənni deyir ki, nə olsun, deyir, mənim soyuducum doludur. Gedin, deyir, o alimin də soyuducusuna baxın. Mənim də soyuducuma baxın. Görsünüz. O sözdən sonra o müğənnini gələk o efirə bir 10 il buraxmayasan, qoy soyuducusu ilə məşğul olsun. Alimləri çağırmalsan, ədəbiyyatçıları çağırmalsan. Biz nəyi göstəririk, adamlar da ona meyil eləyir. Əgər onu çıxmasaydı, o çıxıb onu deməsəydi, heç kim də onu tanımayacaqdı. Yəni, təbliğat da böyük rol oynayır. İnsanlara nəyi göstəririksə, ona da meyil edəcəklər. Əgər bu verilişdən sonra bir adam idarə edicini götürüb çevirsə başqa kanala, görsə ki, orada da Ramiz Rövşənin şeiri deyilir. Başqa yerə çevirəcək, görəcək ki, məsələn, orada Rövşən bəyin kitablarından danışır. Yəni, hər dəfə bir kitabdan, biraz şeirdən, biraz nə bilim, oradan buradan. Əslində, biz nəyi təqdim ediriksə, yəni onu da o da başlayacaq, ona maraq göstərməyə. Biz elə o sözündən sonra o müğənnini çağırıb yenə də efirə buraxırıqsa, belə uşaq deyəcək ki, qoy mənim soyuducum dolu olsun da. Mən soyuducu açanda qoy görüm mənim yaxşı profil. Şöhrət müəllim, nəşriyyat məsələn başqa sənət sahələri ilə, məsələn, tutaq ki, tamaşalarla və yaxud da kino sahəsi ilə əlaqəlidir. Məsələn, bu kitabları siz o sahələrdə təbliğ edirsinizmi? Yəni bu mümkündür yoxsa? Təbii ki, bizim istəyimizlə olanda mütləqdir ki, bunun bir qarşılığı olmalıdır. Artıq burada bir reklam tərəfi var. Qarşı tərəf düşünür ki, artıq öz məhsulu. Yəni, nə yerdədir, məsələn, əgər belə bir siz məsləhət görsəniz, yəni bu sahələrlə Məsləhət görsək, bizim ümumiyyətcə nəinki üçün o, ümumiyyətcə bu kitabın təbliğatı ilə bağlı məsləhət görüləsi çox işləri var, yəni həqiqətən. Və bir də bir sualım var, klassik ədəbiyyat, klassik yazıçıların kitabları nəşr olunur sizin nəşriyyatda? Bizim nəşriyyatda yox. Mən sözümün əvvəlində də qeyd elədim ki, bizim nəşriyyat, yəni hər hansı bir dotasiya almadığından, özünü idarə ilə məşğul olduğundan, bugün tələblərə uyğun olaraq kitabları çap eləyir. Və onda qeyd edelim ki, elə bu əvvəlki sözümüzün qüvvəti ki, kitabın təbliğatı ilə bağlı, yəni tövsiyə olunması. Tutaq ki, misal üçün, bu indi film olarsa, filmin, belə deyək də, əgər kitabın filmindən söhbət gedirsə, bu, yəni, təbii ki, bir razılıqla bu mümkün yəni, olsun. Onda qeyd edelim ki, misal, bizim bu şəhərdə kimsə yoxdur. Psixoloji roman, Rövşən bəyin müəllif Rövşən bəydir. Bu kitab Amerikada artıq ingilis dilinə tərcümə olunub, eyni zamanda bu Amazon satış portalında da orada onlayn olaraq yerləşdirilib. Bundan əlavə, məsələn, bizim... Yəni, bu kitab sizdə nəşr olunub. Bəli, bizdə nəşr olunub, biz nəşr eləmişik. Təbrik edirəm sizə, Rövşən bəy. Bundan əlavə, bizim yəni, tövsiyə ilə bağlı tək məsələ, yəni kino məsələsi deyil. Misal üçün, biz bir neçə il öncə metrolarda, biz artıq metroya daxil olanda, hər metronun girişində bir kitab köşkü vardı. Bu əslində biz nəzərə alsaq ki, məsələn, mümkündür ki,
az da olsa kitabla, kitaba marağı olan insanlar var. Hı-hı. Bunlar səhər işə gedirlər və axşam da elə bir saatda çıxırlar ki, hər hansı bir kitab mağazasına getmək imkanları olmadığından bu artıq o köşklərdən kitab əldə eləyə bilir. Hı-hı. Bir təəssüflər olsun ki, təbii ki, indi biz də o tərəfindəyik ki, ora böyük bir ticarət obyekti deyil. Ancaq ən azından qəzetlər, jurnallar, kitablar bu metro girişlərində olmağı hər çox halda insan axınının çox olduğu. İnsan axının çox olduğu. Bayaq Rəşad müəllim dedi ki, bəli, bəli. Bundan əlavə bizim bundan əlavə böyük marketlər şəbəkələri ki var. Bunlar da sırf ticarətlə məşğuldur. Təbii ki, bunlar da, yəni mən hesab edirəm ki, ən azından kitab üçün kitaba da bir ərzaq məhsulu kimi baxmayaq və ya bir ticarət obyekti kimi baxmayıb müəyyən bir köşk ayırmaqları da daha məqsədə uyğun olardı. Çünki təbii ki, orada insanlar çox axının çox olduğu bir yerdir. Və elə bir son olaraq bunu da qeyd eləyək ki, biz dediyimiz kimi, yəni bu təbliğatla sırf adiyyəti şəxslər məşğul olmalı deyil. Hı-hı. Bu cəmiyyət olaraq hər bir vətəndaşın, yəni boynunda vəzifədir ki, biz bunun haqqı gəlir ki, biz bunu mütləq bir şəkildə təbliğat eləməliyik. Və belə bir sualım var, Rövşən müəllim, siz də cavab verə bilərsiniz. Əgər bir sənət əsərinin dinləyicisi, oxucusu, bir sözlə, yəni istehlakçısı yoxdursa, bu sənət əsəri hesab oluna bilər? Mümkün, yəni sənət əsəri olmağın birinci meyarını biz düşünməliyik ki. Hı-hı. Nədir o meyar? O meyar nədir? Hı-hı. Yəni ilk sual budur ki, bir incəsənətin hər hansı bir sahəsində sənət əsəri olmağın meyarı nədir? Hı-hı. Və o meyarların heç biri cəmiyyət tərəfindən maraq deyil. Mümkündür ki, bir əsərə hansısa bir fərq eləmir hansı formalı incəsənət əsəridir, ona cəmiyyətdə bir maraq olsun, ancaq o dediyimiz kriterilərə uyğun gəlməsin. Məsələn, elmi akademik əsərlər həmişə cəmiyyətdə çox az oxunub. Dünya statistikasında fəlsəfi kitablar və yaxud da, belə deyim də, hansısa bir, məsələn, nəzəri fizika sahəsində yazılmış kitablar çox təktük insanlar tərəfindən oxunulur və başa düşülür. Hı-hı. İndi biz deyə bilərik ki, bu düzgün, yaxşı sənət əsəri deyil və yaxud da faydasızdır. Hı-hı. Yəni, insanların tələbatı məncə burada meyar deyil. Bəzən ola bilər ki, bu tələbat həqiqi meyarla üst-üstə düşsün, bəzən ola bilər ki, üst-üstə düşməsin. Hı-hı. Bir də bir mühüm məsələ var, biz o tələbatı yaratmalıyıq. Əgər cəmiyyətin zövqünü ümumiyyətlə maarif işçiləri formalaşdırır. Hı hı. Bu zövq əgər öz axınına buraxsaq, təbii ki, zövqlər dəyişə bilər və heç də istədiyimiz kimi olmaya da bilər. Hı hı. Və bizdə belə bir şey yarandı. Cəmiyyətdə zövq istədiyimiz kimi olmadı, yəni düzgün bir formada yaranmadı və bizlər də artıq deyirik, daha biz neyiniyək, o tələbata uyğun da biz istehsal eləməliyik, bu kökündən yanlış bir şeydir. O zövqü bizlər formalaşdırırıq. Bir müddət əlimizdən gələni etsək, təbii ki, mütəşəkkil bir formada düzgün olan bir zövqü də formalaşdıra bilərik. Hı-hı. Oxucu, ümumiyyətlə, kitab özü bir mədəniyyətdir, informasiya özü bir mədəniyyətdir. Bu mədəniyyəti kimlər formalaşdırır? Bunu maarifçiləri formalaşdırır, yazıçılar formalaşdırır. Hı-hı. Hansı formada cəmiyyətlə, yəni tələbdən əvvəl müəyyən bir yanaşma var da, o yanaşma əsasında tələb formalaşır və tələb, cəmiyyətdə tələb heç bir zaman öz-özünə yaranmır və bu içdən gələn bir şey deyil. Hı-hı. Düzdür, içdən olan faktorlar da var, əsas kənardan olan faktorlar da. Aydındır. Rəşad müəllim, mən şəxsən bilirəm ki, Azərbaycan poeziyasının ustad sənətkarı Ramiz Rövşən sizin əziz dostunuzdur və bu yaxınlarda həm Ramiz Rövşən, Musa Yaqub, onlar fəxri ad aldılar, xalq şairi ad aldılar. Biz onları buradan təbrik edirik. Əgər təbrikimizi eşitməsələr, sizdən xahiş edirik ki, dostunuza bunu çatdırasınız. Və belə bir fikir də eşitmişəm ki, Ramiz Rövşənin şeirlərini ondan yaxşı yalnız siz deyə bilirsiniz. Bu çox maraqlı gəldi mənə və ona görə istədim ki... Təşəkkür edirəm. Çox sağ olun. O gənclik illərində olub elə, mən daha çox belə və bunu onun şeylər, özü demişəm. Hı-hı. Əvvəla mən burada fürsətdən istifadə edib bütün fəxri ad alan bizim yazarlarımızı, şairlərimizi təbrik edirəm. Onu deyim ki, dünən biz Göyçaydan qaydanda İsmailənin Buynuz kəndinə gəldik, Musa Yaquba baş çəkdik. Şair biraz xəstə haldı, həm də deməli
Sırağa gün bu təltiflə bağlı çoxlu zənglər olub, həyəcan, emosiya, ona görə dünən biraz halı yaxşı deyildi. Mən Musa Yaqova da can sağlığı arzulayıram və xalq şairi adı almağı münasibəti ilə təbrik elədik onu da. Ramiz Rövşən də hiç təbrik edənlərdən biri olduq, digər bizim sənətkarlarımızı da. Ramiz Rövşənlə bağlı indi ola bilsin ki, deyirlər, mən Ramiz Rövşənin şeirlərini lap gənclik illərindən əzbər bilmişəm, fərqli də demişəm, indi gənclikdə daha çox enerji filan, biz indi peşəkar ifası deyirik. Amma o qara paltarlı qadın şeiri mən vaxtilə deyirdim və hətta Ramiz Rövşən özü heyrət eləmişdi, demişdi ki, bu şeiri sənə bağışlayaram, bağışladayacağım. Sonra şair fikrini dəyişdi, mənə ayrı şeir həsr elədi. Ramizin bəlkə bir şeirini deyim onda. Çiçəklər doğulur bu yaz gecəsi. Bu yaz gecəsində sevməyə nə var? Dərsəm güllərini bu gələn yazın, sallanıb yellənsəm budaqlarından, eşsəm adımı sevən bir qızın hələ öpülməmiş dodaqlarından, bu yaz gecəsində ölməyə nə var? Çiçəklər doğulur bu yaz gecəsi. Bakıda, Təbrizdə, həyətimizdə. Bu yaz gecəsində çiçəkləyəcək bəlkə dərdimizdə, həsrətimizdə. Çıxacaq yollara çiçəkli qızlar. Nə baxmağa güc var, nə göz yummağa. Nə bir kimsəmiz var çiçək verməyə, nə bir kimsəmiz var çiçək yummağa. Dərsəm güllərini bu gələn yazın, sallanıb yellənsəm budaqlarından, eşsəm adımı sevən bir qızın, hələ öpülməmiş dodaqlarından, bu yaz gecəsində ölməyə nə var? Çiçəklər doğulur bu yaz gecəsi, bu yaz gecəsində sevməyə nə var? Çox bu yaz günü oldu ilə o şeir yadıma düşdü. Çox sağ olun, bir daha təbrik edirəm. Sizə də təşəkkürümü bildirirəm. Çox maraqlı müzakirə, söhbət oldu. Bu tipli verilişlər, bu mövzuda verilişləriniz tez-tez olsun. Sağ olun, çox sağ olun Rəşad müəllim. Mən bu kitabları da tamaşaçılarımıza oxumağa tövsiyə edirəm, təşəkkür edirəm. Rəşad müəllim, hər birinizə, Rövşən müəllim, Aygün xanım, Səfa, Şöhrət müəllim, hər birinizə dərin minnətdarlığımı bildirirəm ki, gəldiniz və çox gözəl diskussiya alındı bizdə. Əziz tamaşaçılar, biz də sizinlə gələn həftəyə qədər sağollaşırıq. Sağ olun.